Qarabağda təxribata cəhd edən düşmən belə məhv edilir. Şanlı ordumuza dəstək üçün videonu maksimum şəkildə bəyənin ki, hər kəs görsün. Erməni dığaları bu tərz videoları dislike atır. Humanitar atəşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələrinə vurulan zərbələrin görüntüləri yayılıb. Bakuves xəbər verir ki, yenidən qruplaşma və yer dəyişmə apararaq cəhbənin bəzi istiqamətlərində kiçik qruplarla Azərbaycan ordusunun mövqelərinə baskın etməyə cəhd göstərən düşmənə layiqlı cavab verilib. Düşmənin xeyli sayda canlı qüvvəsi məhv edilib. Bu darmadağından sonra düşmənin yüzlərlə itkisi olub.